Arvat yedirir ayağına. Bu arvadın gelsin. Sen görürsen çıkkılda da yanında ya. Yaşasam ben öyle değil mi istiyorsan? Şkafa bak, şkafa. Neyim? Muğumsan. Elimizde yakışı paltallar var, istemirsiniz. Atanız klinikaya daxil olarken biz onda işemiya hissedik. İşemiya. Mən bilən ürək taxıb ürək dördüm. Aparatdan ayırdıq, üstünü də örtdük. Ay, bırak! Sən o yoldan qədəsən, bu. Atanız indi xəbərlərə baxır. Səni zəhəll olur, bunu niyə belə deyirsən? Morgun işçisi gəlib, bir dənə bunu da qəbul edin. Ay, qanak edin. Ay, o hələ dəzmə. Siz rayona dərhal xəbər verin ki, mağar qurulsun. Bacı, getdi. Ay, dədə! Mən müdür olanda, qıraqda mənim şəkilimi çəkib, yapışdırardılar divarlara. Kimin şəkili vururlar? Mənim şəkilimi. Allah rəhmət eləsin, nə vaxt oldu? Mənəcər nümayəndəsi olanda mənə altı növ çay verdilər. Nanəli, dəvə-dəvanı, nə bilim, xala dodağı. Nə olub xalana? Xala dodağı, çay deyirəm, çayı. Şirtdik? Ha, ha. Vəzifədə olanda elə işləmək lazım idi ki, oradan ayrılandan sonra yenə də qapıza maşınlar gəlsin. Pulu həmişə qazanmaq olar. Əsas gərək hörmət qazanasız. Baş sponsor Rokol Boyaları. Xüsusi sponsorlar Bizon, Quix mətbəx əşyaları, Magnoplastik məhsulları, Tudor çayları, sponsorlar Gold Naftalan Oteli, Çiko Günəbaxan tumları və Mərkəzi Univermağ təqdim edir. Komedixana, Bazar günü, saat 22-də, Xəzərdə.